Dünyanı öz təsirinə alan koronavirus pandemiyası şəraitində qan xəstəliyindən əziyyət çəkən insanlar da unutulmur. Belə bir çətin şəraitdə onların da qana ehtiyacı var. Bu məqsədlə ölkə ərazisində müxtəlif qan vermə aksiyaları təşkil olunur. Belə aksiyalardan biri də bugün Yeni Azərbaycan Partiyasında keçirilir. Yeni Azərbaycan Partiyasının icra katibliyində bugün qan vermə aksiyası təşkil olunur. Qeyd edim ki, ölkəmizdə təxminən 1500-ə yaxın talisimiya həmçinin digər irsi qan xəstəliklərindən əziyyət çəkən insanlar ki var və bu cür ölkədə xüsusi karantin rejiminin tətbiq olunduğu bir vaxtda da onlar unudulmur və onların qana olan ehtiyacı da bugün məhz burada təşkil olunan qan vermə aksiyasında toplanacaq qanlarla ödənəcək. Bu aksiya barədə daha ətraflı məlumatı bizə Yeni Azərbaycan Partiyasının mətbuat katibi Hüseyin Paşayev verəcək. Ondan alacaq daha ətraflı məlumatı. Hüseyin məhəm, hər vaxtınız xeyir, xoş gördük sizi. Xoş gördük. Bildiyiniz kimi Azərbaycan Respublikasının birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti, eyni zamanda Yeni Azərbaycan Partiyasının sədr müavini olaraq Mehriban xanım Əliyeva xüsusilə qeyd etdiniz. Deməli, Azərbaycanda bugün xüsusilə bir çətin məqamda, yəni pandemiyanın başarıb getdiyi karantin şəraitində talasimiyadan əziyyət çəkən insanlara, irsi qan xəstəliklərinə əziyyət çəkən insanlara yəni yardım edilməsi məqsədilə çox nəcib bir təşəbbüs irəli sürmüşdür Mehriban xanım Əliyeva tərəfindən və Yeni Azərbaycan Partiyası da hər zaman olduğu kimi növbəti dəfə də Mehriban xanımın bu nəcib təşəbbüsünü alqışlarla qarşıladı və bugün Yeni Azərbaycan Partiyasının xüsusilə gənclərdən ibarət olan bir könüllülər ordusu bu qan vermə aksiyasında iştirak edir. Yəni Yeni Azərbaycan Partiyasının bugün qeyd etdiyiniz icra katibliyində qan vermə aksiyası keçirilir və bu aksiyada bizim Yeni Azərbaycan Partiyasının Bakı şəhərindən olan gənclərimiz iştirak edirlər. Və biz hesab edirik ki, biz Yeni Azərbaycan Partiyası bugün keçirdiyi aksiya ilə Mehriban xanımın bu təşəbbüsünə biz zərrə də olsa öz töhfəsini vermiş olur. Nə qədər insan aksiyaya qatılıb Hüseyin müəllim hazırda və bizim ilkin hesablamalarımıza görə hal-hazırki ana qədər təxminən 40 nəfərdən bir qədər artıq insan, könüllü, Yeni Azərbaycan Partiyasının gənc könüllüləri bu aksiyada iştirak edirlər və hesab edirik ki, yəni bu aksiyanın gedişatı dövründə müəyyən say artımı qeydə alına bilər. Təşəkkür edirəm Hüseyin müəllim, minnətdaram. Aksiya çox önəmli bir, nəcib bir təşəbbüsdür. Minnətdaram buna görə, çox sağ olun. Bəli, qeyd edeyim ki, qan vermə aksiyası davam edir və ümumiyyətlə bir önəmli məqamı da qeyd eləmək istəyirik. Qan verən şəxslər, ümumiyyətlə bu qan vermə aksiyası həm xilas böyük bir önəmli əhəmiyyət daşıyır, həyat xilas edirsiniz. Həmçinin qan verən şəxs üçün də bu qan vermənin çox böyük əhəmiyyəti var. Belə ki, qan verən insanlarda ürək damar xəstəliklərinin baş vermə riski 90% azalır. Daha ətraflı məlumatı Milli Hematologiya və Transfiziologiya Mərkəzinin Qan Bankının baş həkimin müavini Namirə Abbasovadan alacaq daha ətraflı məlumatı. Namirə xanım, hər vaxtınız xeyir, xoş gördük. Vaxtınız xeyirli, xoş gördük sizləri. Namirə xanım, böyük bir qan vermə aksiyası təşkil olunub hazırda burada Yeni Azərbaycan Partiyasında. Mən öncə istəyərdim, bax, qan vermə aksiyasına müraciət edən şəxslər hansı proseslərdən keçirlər? Sizin ətraflı bir məlumat alaq. Ümumiyyətlə, bu prosesin gedişatı ilə bağlı bizə məlumat verəsiniz. Hazırda biz görürük, burada iki bir hissə var. Qan götürülən donor şəxslər və ondan öncə bir yoxlama hissəsi var, səhv eləmirəmsə. İstəyərdim bu barədə biraz məlumat verəsiniz bizə. Hal-hazırda Yeni Azərbaycan Partiyasında hər il olduğu kimi qan vermə aksiyası keçirilir. İlk növbədə qan vermək istəyən şəxslər həkim müayinəsindən keçir. Gördüyünüz kimi həkim sağlamlıq haqqında sorğu aparır. İlk növbədə təzyiqə baxılır. Sonra laborantlar tərəfindən qanın mütləq göstəricisi olan hemoqlobin ölçülür. Əgər qan vermək istəyən şəxsin sağlamlığı tam normaldırsa, keçib gördüyünüz kimi xüsusi ayrılmış yerlərdə qan verə bilər. Namirə xanım, istəyərdim bir məqama da toxunaq. Ümumiyyətlə, qeyd etdiyim kimi, qan verən şəxs üçün də bu qan vermənin çox böyük əhəmiyyəti var. Bir çox, belə deyək, xəstəliklərin qarşısında alınması üçün çox böyük əhəmiyyətidir. Hansı xəstəliklərdir? Bax, ümumiyyətlə, qan verən şəxs üçün bu qan vermənin hansı faydaları var? İstəyərdim bu barədə biraz danışasınız. Ümumdünya Səhiyyə Təşkilatının hesabatına görə ən
faydalı qan öz iradəsi ilə heç bir qarşılıq gözləmədən könüllü olaraq qan verən insanların qanıdır. Verilən qanlar 3 hissəyə ayrılır. Ermasaq, plazma, trombosit olaraq qan komponentlərinə ayrılır. Bu da o deməkdir ki, 3 insan həyatını xilas etmək deməkdir. Qan vermənin bir çox faydaları var insan orqanizmi üçün. Ürək infarkt riskini 90% bəli aşağı salır. Qanda olan şəkəri azaldır. Xolesterin normallaşır. Qan verdikdən sonra bir neçə müddət sonra qan təzyiqinin normallaşması müşahidə olunur. Stres, baş ağrıları aradan qaldırır. Ümumiyyətlə, gündəlik həyatımızda qan vermənin heç bir zərərli tərəfi yoxdur. Namir xanım, ümumiyyətlə, hansı insanlar, bir də məsəl üçün, biz buradan həmçin bizi izləyən izləyicilərimiz üçün önəmli bir məlumat vermiş olaq. Qan vermək istəyən insanlar ola bilər, onlar üçün də bir məlumat olsun. Bəs hansı tip insanlar, məsələn, bu qan vermədə iştirak eləyə bilməzlər? Yaşı 18-65 yaş arası hər bir sağlam şəxs qan verə bilər. Kimlər, deməli, şəkərli diabetin hər bir növündən olan xəstələr, hər hansı bir infeksiyonlu xəstəliklər keçirmiş, ürək qüsuru olan xəstələr və bir çox xəstəliklər var ki, bu xəstəliklərdə qan verə bilməz. Bunun üçün söylədiyim kimi, ilk növbədə donor olmaq istəyən şəxs həkim müayinəsindən keçir və həkim sorğu əsasında müəyyən edir ki, kimlər qan verə bilər. Namir xan, bir məqamı da mən istəyirəm öyrənim. Bax, qeyd etdiniz ki, bu tip məsəl üçün xəstəliyi olan insanlar qan vermədə iştirak eləyə bilməzlər. Hazırda burada təşkil olunan müayinədə müəyyən etmək mümkündür mü? Hansı insanlar qan verə bilər və yaxud da verə bilməz? Bunu həkim sorğusu əsasında müəyyən olunur. Həkim özü sorğu aparır. Həkim müayinəsində sorğu əsasında müəyyən edir ki, o hansı bir xəstəliyin daşıyıcısıdır, hansı bir xəstəlikdən müalicə alırmı hal-hazırda, onu müəyyən edərək kənarlaşdırma aparır, bəli. Təşəkkür edirəm, Ramil xan, minnətdaram da ətraflı məlumat üçün, çox sağ olun. Bəli, qeyd etdiyimiz kimi hazırda Yeni Azərbaycan Partiyasının icra katibliyindəyik. Burada qan vermə aksiyası təşkil olunub. Xüsusilə belə bir vəziyyətdə, pandemiya şəraitində qan vermə aksiyasının təşkil olunmasının xüsusi əhəmiyyəti var. Belə ki, Azərbaycanda, ölkəmizdə qan xəstəliyindən əziyyət çəkən çox sayda insan, körpələr və uşaqlar var ki, məhz bu cür təşkil olunan qan vermə aksiyalarında toplanan qanların məhz həmin xəstələrin sağlamlığı üçün, müalicəsi üçün istifadə olunması əhəmiyyətlidir. Biz də qan vermək istəyən, təşəbbüs göstərmək istəyən hər kəsə qan vermə aksiyasında iştirak etməyi tövsiyə edirik. Real izləyin, sağlam olun.